Gram bir set ya. Gülləmiz biraz azdı dostlarım. Ha, 10 nəfər vurmuş o. Pardon uşaqlar, bayaq dedim, yenə deyirəm. YouTube-a 34 kirli videomuz gəlib. 3-cü yerə çıxdıq 34 kirlən. O video böyük ehtimal qlobala çıxacaq. Axıncı videomuz 30 minə yaxın izlənmişdi. Ona çökərsiniz. YouTube linki də TikTok hesabında bioda var. Hər gündə video gəlir uşaqlar. Ama bir bile atmayacağım bu video ne çıksın diye. Falan günler gelir. Vay, onlara bak. Onlara bak seni. Ada bak, ada bak. Of, Dovaz 2001. Dovaz 2001, ada bak kardeşim sen. Jiguli ye təmiz. Oğrama kirimi, oğrama kirimi, oğrama kirimi.
16'dır ya, çiğsar ya dostlarım. 45 ne var kalıp hala ya. Adi reaksiyası zaten oynuyor ha. Ama vəziyyət kritikdir. Tamam, biraz mən dur baxım kardeşim. Arkadaşlar, bilmeyenler için deyirəm, multi seyfimde şok kampanya var, bilenler bilir, bilmeyenlere haber olsun. Haydi bizi yoxlatdırın, eğer sizə düşürsün 373 UC 8 manat, 433 UC 10 manat, 698 UC 16 manat. Hem fikirleşmeyin de görən ardından üçlü. Güvenilir olmağı cahitli ne deyirəm ki UC seyfesi mənə məhsus reklam deyil. Adminler onsuz da bütün gün atılır, əllər qolları var olsun. Moderatorlar atacaq, skin edib saxlayın kimi lazım. Eşyaları tapdım. Gedir eşyalı. Bu bomba təzə gəlib. Götürdüm deyil, six götürdüm. Şala bu bomba tez gəlibsə bombanı çıxardar ama çətin çıxmırsan. Bu hesabda şey yoxdur. 6x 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 başlıca bilərəm. 3x'ın var da uşaq. Yəqin ki 3x oynayıram ki götürməmişəm də 6x. Biz də axır vaxtlar 6x'da seyredim. Ola bunlara bak, bunlar rank kasır ha. Bax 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 bax. Partladıb edirlər bir-birlərini. 365 klanı. Ben normal oynuyorum 100% sana. Axırı rank oyunu falan olabilir. Axına gelip çıxsaq tabi ki. Ama əqliyə bak. Sağ ol zayıxı. Bunlar haradadılar ki? Oyadmadadılar deyəsən. Axı xışladıblar sən öv. Bomba RP'də gəlir. Öldürmə mesajda. Şey yoktu valla. Verebildim sende tam dertte canımız var, ayıp yok. Olar dere. Azerbaycanlı da oradadır. Ben düşeceğim Bramay Patinki'ye. MC'miz adımı götüreceği. Ya çok kaşey MS var. Oyuncu da normal oynuyor. Adamın Allah'ı var. MS de çok kaşeydi. Aa bunlar squat ya. Bunlar squat ya uşaklar. Dostlar da kaldırıldı, haberimiz olsun. O Kazakistanlı da bunların 3 tane 365'di, bir tane de Kazakistan bayrağı. Los ne bileyim ne olmalıdı. Deysen vurduk bayağı. Valla yok ya, o da başka takımdı. Oy oy, normal əcdalar var abi oyun valla. Çatıdan çatıb, mənim kaskım. Tərpənməyin tuttu da. Tərpənməyin. Bu tərpənməyin. Meycem anı. Anı meycem. Mənə vurmayın abi, açıqda diyalog. MC'miz adını götürmeli ya. Pardon, izleyip takip edemeyenler varsa o adam izleyemdir. Öbür takip ediyor. Solustan partladın aşağıda. Sağ aşağıda 377'nin aşağısında ekranda çıkarsın. Ben bu uşaq Azerbaycanlı da. Sonki kazat. Ay mən niye uşağı yerde vurdum ha, tam da sevmiyormuşum. Olucu olur, mən ucu elə sürətlə bitirirlər ki. Azərbaycanlar yox ama təbii.
vuradı çilimi sen. Ver anet sen. Aşağımda kim bildim? Mən uzaqdan vuran hardan vururdu ki? Onun yerini bilsə rahat oynayardıq. Hardan vururdu mənə ay yetim? MC'nin killsatı çıxanda hər dəfə o YouTube'a çəkəcəyimiz videoyu yadıma düşür. O MC tapanmadı be. Geç oyunda o burada. Haradasan ey qardaşımsan? Hə, burdasan da göy evdəsən də yəqin ki. Qəfəsimi tuta, yaxşı, gəl gəl. Bax, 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 tərpəndi. Qalır oyanıblar Azərbaycanlılar. Neyəcəyini zarif edeyim ki, bir dənə dükkandan da loq, yine 25 nəfər var ha. Bu nəsə hoqqat ya. Baygın gələr. Burada da sağımızdadır. Onu ayda bilməyəcək ben olsun, gələcəyim. Mən game çeydiyim. Mağazinə 7-60 alım çıxaq. Baygınım gəlsə deyərsiniz mənə inşallah. Kiri gəlib, hə tamam, chatdə də növbən yazdı, deyə bilsin kiri gəlib. Getdi. Qalataya baxarıq, bir dənə gözdə patinkiyə baxım, qaldırmaya. Güzel et, son düşəcək qardaşım, elə boşa oxuşur, mən qaydım salamat. Gedirik, dərdə nətə gəlmiş qalataya sənir. Beyskəmi çərdəcəm, narahat qalmayın, bir dənə buranı qurub yumuşalar. Kamara dolu olabilir, ağabeyimizde kalsın. Gördüm. 3 en az. Broz azad.
Arxamda biri var idi, heç. Orada senin ben şu anda. O yolda. Olan normal insan aparacak, 5-50 altım da yoktu. Eşini gettim ben de. Biri çıktı. Yeridi, yeridi. Neydi, ben karşılamaya geldim sen kardeşimize. Ne garip bir yeri çeşit olan, normal de sayı var haa, 5-56 mı azdı? Ben mene vuran buydu, bir tane gözlüğün göre, indi mesele nedir? Kabağımdaki yeri, ben buralığıca da geçsem bomba olar. Altıda mene göreceğim. Ya da burası da ama dolu da ağzına kimi 100%. Gözlüyüm bir tane bakın burdan. Oradan çıxdın olaca. Aslanla gedə bilərəm. Watch out! Orada alan deyil bu. Malıyam çet məcbur. Mənə bir sən necə tarayacaqlar sənir. Getdim. Bu. Gözləyərdim gələk bir şey yığılsın niyə. Gənir de uşaqlar. Yanda qar heç kim sıxmır sən sıxmalısan da mənə. Ay öldürəcəklər indi məni. Yüklənib qutarma deyə bir daha. Ben basmayacağım özüm hala. Ben görüm hara boşdu, hara doldu. Ben burada doldu. Gözle de kardeşim sen. Heh, ne durdun herhalde? Varam aşağı ya.
Ampis de yerimiz. Alamı arkama çekti ya, zibre kalsın. Ben sağdan game oturum indi dəncərək. Deyirəm olan uşağı. Ala oranı da tuttular. Buralandı. Mən heç də qardaşım alın. Onlar düz mənə gələcək dəriyə özdə. Qabağım düz mənə gələcək uşaqlar. Olayı biraz gecikdirdim, burası da böyük ehtimal ikisi də oyanacaq. Mən bir tıq da keçə bilsəm, gözlüyün görəcək. Yeri tapdım özümə. Ha? İndi solum gələndə sağ onu vuracaq. Mangol, bura doludur ya, bura gəlmə. Tamam, bunlar bir-birlərini vuracaqlar uşaqlar. Çünki mən başımı çıxarsam, sağ məni vurar. Mən orada diyansam, solu vursam, sağ məni vurar. Erməni idi bu. Sənin üzvə tüpürüm. Tüpürüm. Əyibi yox amma erməni bayrağına 1v3 atdıq normal. Sən o bombanı necə atdın? Daldal yeriyən. Daldal yeriyən. 1.18 KD-m var. Sən o bombanı necə atdın? Bütün gün gözləmişdin ki bu bombanı atasan. Üzvə lənətsən. Amma söz deyim, normal nə həzz aldım ha, sənür. 20 soqqa şeydi. Vanumba, buna bax. 27 kiriz adı yoxdur ya, uşaqlar, mənim kirimdə bağda qalıb. Dur baxacam. Sən Allah dur. Yuxarı, o nə idi ha? Hə, qardaşım, bu burada çadır zadırdı, yaşıyor burada. Yuxarı normal oynadıq ha uşaqlar. Ay bu 1.18 KD-si var ya. Bunun bombası. Bombası da zaten. Gör nətər bomba atıb mənə. Sən öyle həyatdakı bütün şansını istifadə edir. Hiss elədim bomba gələr bu arada. Bunun burada olduğunu bilmirdim. Elə bildim qabağımdadır. Yerimi dəyişə bilərdim əslində. Daha neyniyək? 27 ki bu YouTube-a gələ bilər ha. Takip edən yenər varsa çökün ha uşaqlar. Artdadın gəlsin. Vay vay idi ya. Allah hamd olsun. Bu maç YouTube'a gedər. Takip eləmə basısı olsun. Çünkü 2400 nəfərsiz.